Her vaktiniz hayır olsun. Cənab Prezident, birbaşa sizə səslənirəm. Vəzifəli şəxslərə səslənirəm. Mənə köməkliyi eləyin. Mənim pensiyamı xəstəxana vurur, imtina gəlir. Mənim pensiyamı Sosial Müdafiə Nazirliyinin işçiləri vurur, imtina gəlir. Mən belimdən iflicəm. Başımda epilepsiya xəstəliyim var. Sudurqa keçirdirəm. Özüm də şəhid oğluyam. Özüm Füzulidənəm. Yaşayıram Kürdəmirdə 564 ailəli mənzillərdə. Getmişəm, xəstəxanada tərəzi olmuyor. Mənə aparıb marketin qabağında çəkiblər. Cənab Prezident, Cənab Nazir, sizə səslənirəm. Mənə köməkli eləyin. Mənim 3 dənə balam var. Bax, mənim bu oğlum da mədə küsurludur. Yer, üzr istəyirəm, qaytarır. Nə yer qaytarır. Əməliyyat elətdirmişik. O mədə xəstəxanasında əməliyyat olub. Xəstədir evladım da. Bunlara sosial yardım ala bilmirik. Mənə əl arabası lazımdır. Əl arabası, əl arabam yoxdur. Cənab Prezident, Azərbaycan xalqı, analarım, bacılarım, hamınızdan üzr istəyirəm. Üzr istəyirəm bir daha. Mənim altıma qab gəlir. Mən əgər xəstə deyiləmsə, onlar əgər xəstə deyiləmsə, mənim adım işdəydi, işləyirdim. İşləyə bilmədim, məni işdən vurdular, xəstəxana da işdən vurdu, çıxartdı məni. Cənab Prezident, sizdən artıcı da xahiş edirəm. İynə dərmanımı çatdırıb ala bilmirəm. Xəstəxana yarısını verir. Yarısıdakı imkanım yoxdur almağa. Sizdən artıcı da xahiş edirəm. Cənab Nazir, Sahil Babayı, sizdən artıcı da xahiş edirəm. Bana köməkli eləyəsiniz. Mən pastil xəstəsiyəm. Bunu həkimlər də təsdiq edir, xəstəxanalar da təsdiq edir. Mən xəstəyəm. Axırıncı 5-6 gün mən komada yatmışam. Cənab Prezident, sizdən artıcı da xahiş edirəm. Bu işə öz qızmağasınız. Sağ olun.